Şoran torpaqlarımız hələ də var. Məhsuldarlıq da elə bu səbəbdən aşağı düşür. Jurnalistlərə açıqlamasında Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadə əmin edir ki, problemlərin əksəriyyəti həllini tapacaq. O cümlədən cəbhə bölgəsində yaşayan təsərrüfatçıların çətinlikləri də aradan qaldırılır. Bu il ölkədə pambıq əkən fermerlər suvarmada heç bir çətinlik çəkməyəcək. Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadə buna söz verir. Onun sözlərinə görə suvarma kanallarının təmizlənməsi və saz vəziyyətə gətirilməsi, eləcə də əkinin düzgün seçilmiş torpaqlarda aparılması nəticəsində bu sahədə heç bir problem olmayacaq. Pambıq əkini əsasən bizdə arata əkilir, arata parılıbdır. 100 min hektar ərazinin 80 min hektarına yuxarısında arat aparılır. Yerdə qalanlar səhv suvar üsulundan gedir, çünki belə suvar rayonudur, bir neçə rayon ancaq səhv suvarla aparır, onlar üçün də hazırlıq var. Cəbhə bölgəsində yerləşən rayonlarda isə ərazilərin suvarılması üçün artezian quyularının qazılması bu ildə davam edəcək. Bu ildə yenə qazılacaq, bu 4 rayon ki var burada. Bizim bugün qabıl keçirdiyi rayonların tərəsində ən az olanda 13 artizan qazılır, yəni əlavə olur. Bərdə rayonunda misal 18-də artizan quyu qazılır. O quyular da bu dəqiqə hazırlıq gedir, iş aparılır və vaxtında da qazılıb təhvil veriləcək. Ölkədə şoranlaşmış ərazilərdə torpaqların yuyulması prosesi də davamlı olaraq aparılır. Əhməd Əhməzadə deyir ki, hazırda 600 min hektar belə torpaqdan bir qismi əkinə yararlı hala gətirilib. Yəni 200 min hektar şoran torpağın az şoran sahə, şoranlığı olmayan sahə keçməsi təmin olunur. Yəni bu işlər mütəmadi olaraq gedir. Qeyd edək ki, Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadə bu gün Bərdədə yerli sakinlərlə yanaşı Ağdam, Tərtər və Yevlaxdan olan vətəndaşların şikayət və təkliflərini dinləyib. Vicar Cahangirli, Mirislam Əhmədoğlu, Elvin Dəmirli, ATV Xəbər, Bərdə.